Salam. Hər vaxtınız xeyirli olsun. Gəzərsən görərsən verilişində xoş gəldikiz sizlər. Bu gün də yolumuz çox maraqlı bir sözün əsl mənasında gəzməli və görməli kəndlərimizdən birinə məs yol nişanından da gördüyünüz kimi bir dəncə kəndinə düşdük. Hər zaman söylədiyim kimi, bu günə qədər eşidib görmədiyiniz, görüb də bilmədiyiniz qədim diyarlarınıza gəzməyə hazırsınız. Müzik Bu kənd Qafqaz sıra dağlarının şimal-qərbində, Alazan həftərən vadisi ərazisində Şəkidən 30 kilometr aralıqda yerləşir. Bu kənddə 1276 nəfər əhali yaşayır, yəni 320 ailə və bu kənddə 275 ev var. Artıq gördüyünüz kimi biz Bideys kəndindəyik və Bideys kəndində bizi ilk qarşılayan Hüseyn müəllim oldu. Hüseyn müəllim Bideys kənd bələdiyyəsinin sədri vəzifəsində çalışır. Mən sizin hər birinizi Bideys kəndində görməkdən çox məmnunam. Sizə gəzarsan görərsən proqramının bu bölümünü Bideys kəndinə həsrətliyinizə görə öz minnətdarlığımı bildirirəm. Kəndimizin o e, e, çox zəngin, deyək ki, mədəni irsi vardır. Qeyd etdiyim kimi, insanları da çox zəhmətkeş insanlardır. Kəndimizin əhalisinin əsas məşğuliyyəti ta qədindən təxılçılıq və maldarlıq olmuşdur ki, hazırda bu gündə də bu ənənəni kənd əhalisi davam etdirməkdədir. Kəndimizin həmçinin gözəl, deyək ki, görməli yerləri vardır ki, sizin izninizle ben size bugün belahçılık